یارم چوله عهد نزدیش وارده بوی چخت فرطان از خارداسان می رحمتی دادن دمازده چه آدم افده ها گروه سوره هیسید اما دل خوش رو کنن اله بوز رو اون وضعیتنا گروه خواست بسان بو یتم نه می سر نسوله بوی چهسی وار دادن بلا حسنه تابشن مشته اله جزی مورا رو ساتر هم بلا آبا من از صحبت ایرم عهدن دانشتم ایر Mən bulağın özümdə nötr deyirəm. Mən bulağın qərdəşləyəm, mən söz eləmərəm. Sabah qeyin qud evində ət yandırsala bizim nə olacaq da? Mən yazıq olacağım, sən yazıq olacaqsan. Gündə dadqahın pilləsin, çıx yen, çıx yen. Ruznamı oxusunuz. Xaş eyrəm bir ruznamı ilə oxuyayın. Dünən ruznamı hay kəsirət ilə inkişarda yazmış ki, amar təlaq çox yeyib yuxarıyə. Sən nənə bax ha, qağın əlində deysən, bə, çox oxuyam o. Kitab oxuyanım, bətər kitab oxuyam sən. Dadır, mənə danışdırma ha, mən küsmüşəm. Adam ya kitab əhli olar, kitab xana əhli olar, ya da aşbaz xana. Sonra deysən, bunlar vurmalı deyər. Yaxsı da bəsdir. Axı, nə rəbdi vardır? Axı, amma ət yandırı belə boşanıblar. Sən də Zəkiyə xanım sözlərini deysən ha, elə söz desin, piş-piş doğun gün mənə gəlir bu. Bəs, da. Elə hər zat yanmaqdan başlayır da. Elə bir gün nəmadan əti yandırar, sabah ləhə yandırar, bir gün görə zindəcanlığı yandırdı. Maman, indi dadaşa bir söz deməsən, bizi bədbəxt eləyəcək, ha? Sən danışma. Aba bəc, sözü buruşdurub, günahı çininən artmacan eşiyə. Amma bundan bir yana, həy uşaqları vurasan, da haqqin yoxdur, əyağı qoyasan bu evə. Dedim ki, biləsən. Bəli da, bəli da. Biz olduq günahkar da, biz indi olduq günahkar, hər zat yıxıldı bizim başımıza. Əti alan mən, ətin pulunu verən mən, əti evə gətirən mən, əti yandıran sən. İndi bir yol, məndən pis adamı yoxdur, hə? Məndən pis adamı yoxdur da. Daş, əllərin ağrımasın da, əllərin ağrımasın. Elə bacı qərdəşimdə bir kiçə ətə satırsan. Bir kiçə? Bir kiçə? Bir kiçə? Bir kiçə? Bir kiçə? Bir kiçə? Məni hisləndirmə, 5 tikə ətidir, hərəzə bir tikə, 2 tikə də şəhrə edirsiniz, şəhrə yemisiniz, abeynə mənimkidir. Danışma, əvvəl say ondan sonra qəzavət elə. Nə rəddi var dəsən bu sözlərə, qulağa söyləmə deyirəm, bura gecəxə ərəvinə, sabah sən özün arvad alacaqsan, görüm o xəxin qızı ilə da bu zürətlər eləyəcəksən, gəldi o da bir dəfə qəzanı yandırdı, onun da cavabı buzurdu, onun da qabağında duracaqsan cavab verən, ə?
اما البته فرق لگه خلاصه دو البته فرق لگه اون مسئله فرق لگه به مسئله ده بگذاریم از اون مسئله بگذاریم گشه سوزدم گل آغاز شنان ها من گیدم خرخین گاب سنان سنگ زاخت دارم تاب بیازم به خاطر اینچه گل خورم بازلانم بزر دفتر ایرزم سبا اونان دوزر دفتر ایرزم من ده حاضر ده ایلم که özümə لعنت گاب آلام خرخین قزم ده بدبخت دیدیم ده ها نمنه آمار طلاق ده چخال ده نه یفتی بای İşişə niyə qasın? Ondan bunu nə yaptı var? O, nə yaptı var? Bazısı ilə rəftar edəyən nəsə var, xanımı ilə də bu cür rəftar elə. Aba, bilirsən, Zəryan bəc. Zəryan bu düşün, mənim işim rast gəlmir. Oğuzam xərabdır. Əzablam qarışıqdır. Bu əzabdır. Bu da ya. بودی اعصاب روان ده روان من دستم میرم چی بلاد دویم نه بلاد بیش از دیم جزو پفریند تو ازو میشن چی بلاد سونه من نقه سواش میشم دیسن که گشتردم دا گشترد دجده ویرب لمن اما ویربشم دا اعصاب قبابک تزر مذرت استم مشکن گرورمو آخه میجیره آهم یه روز دا منی تو نشاندم بو گرورون بش گران ارزشی یوقده معذرت تزم سویایی اجیم اخوان نوزاندن دفت برشستیم نه خبر هر اولاد زواب فرمید لن قولی جرخ قبول ایلی لرچی سن معذرت سیب سن یا یو جوستن باقشن لار خاشیم اگر بنده هگیری سراپا تقصیری و اشردویز اوجا سرسنن اعلام بدین اوجا سرسنن بویرون که بشرم شوید بشردویز مامان اجازتی اینن بله یخصو دا سیزه اوزیدن سخمان بستو دا İndi ki huzur oldu abba be. Kaşınan pinti zafen yağına ötlenin sandviş olacağı diye. Mene de hem beceri alışına. Kaş ver. Heh. Allah sağ ol. Pizza pizza. Zaten söyledik. Bana pizza pepperoni. Bana da sushi. Chicken stroganoff. Ne kıymış dinlemiyor? Tüm ne miskinen adam sen ağzını sözüdü. Sana değilsen bunu alırma. معذرت آقا بحشتیم سیز بیر دا بی سمر جتانسیز هانس بی سمر سوریا بی سمر آها با بحشتیم آناسم بویرسو بیمورم کمین آناسی دیم بردان گیدین ساق الده اولش کافه دیب در بله بله تشکر ایرم سلامت اولاس من بابک دو ننه جبانه بونو تو چوی وارم ده آبا وارم ده تو ده وارم ده این چو برم ده یاد اسم ویر ده اسم ویر ده وارم ده آبا اصن فلون اونان ده آلم برنه اولان ده دیرم ها دیجنش ساندویش لرنه بیاد ما وقتون سو خاتسن با قزلا سویرنه برشان جه پیر اولان ده ویرم ده یاغزه جه جه ده الله همانون ده خدا سلام علیکم
نداریش نسن احوال زخصده ها جنابای بی سمر چوخ دا باستن بایم الام سو تفاهم اولده اولماسن من... دا اولماسن دا اولماسن جازه بی دقیقه برا سوریا بی سمر نبیده همه پلاش چو دوزده دیم پلاشو باقسن دیم به نمه باقسن سوریا بی سمر نبیده همه Gördün, səkkəl məqarib, ağzını danışın, başarmısan. Bir də əvvəl adam xanım deyər, bir də ikiminci. Bax, bey, xanımdan iki şeyə soğuşmazlar. Bir xanım deyərlər, bir də sinnin soğuşmazlar. Bunu öyrəş. Bir şey əvvəldən de. Bəşt, elə bir su təfahım oldu. De olmasın, de. Bura xanım, Sorayya, bir səmərin dövlət mənzili deyə yox. Dövlət mənzili də deməsən, elə ev desən olar. Bir şey əvvəldən de nə? Bəli. Bura xanım Sorayya bir səmərin evi deyə yox. Hətta Sərkar xanım da deyə biləsən. Ona Sərkar da deməsən olar. Xanımı dedin elə görər elə bizi. Xanım Sorayya bir səmərin təşrifi var. A, bəli. Təşrifləri var. Cənabız? Mən də tacbəxşəm. Əmir tacbəxş. Çayızı buyurun. Xalas elə. Bəli, ərz elədim xidmətsə. Arifəl Aməlikin eşsin yerizə ehtiyacı yoxdur. Mən deyib təhlük eləmişəm, biləsin vaqiyyətdə. Ki, gələsin yerizdə Allah qata öz yerinə. Bədə o dörbədə qəlib adam qalmaya. Bir dəfə ilə caddən bu başından, yerin quşəsindən, hesarın bura ta sizin kəndəcən. Orada ki, bətək bursa çübdü. İndi kullən dörbər viylaz üzürlər. Elə biz qalmışıq orada. Kullən bir çox bət bursa çüb ora. Bəliyyət kimin olubdur? Xeyr, baba, nə vilası. İştiva hər zədə yetiriblər. Siz əsən sabah təşbəpanı məntəqiyə, yerizin dövrübən kamilən dolanın. Yerizin yanı 5-ay 50 kilometrəyə bir daha vila tapsaza mən adımı çövürdüm. Bəli, o şans ki bizdə var idi, bəli, yoxdur. Olmaz, yəni əyamızı dəyiyə qoysaq, dəyiyə buyuruyər. Məhbət edin, buyurunca bu... Qiymət necə olub? Burada qiymət necədir, nə ayardır? Orada bir iki daha bunqah var. İndi də zaman dərs birinlə söz cizədəsən. O cüdaş görəb siz ağa adam olmuşsunuz. Səhər eləyə bilərsə oradan qiymət alarsınız. Vaqiyyət odur ki, ay fəlan məlik istəyir orada bir daha böyük kərxana qoşa, Təbriz başmağatı oğlu deliyə. Bu iş bağış olar, sizin orada həmkətli ləzədə bir xeyri dəyər, yaxşı olar, mövqiyyəti şoğlu icad olar. Bə, Çün işləyənlərin dəstəyəni sizin orada ilə kətdən götürəcək da, qar gelir dedim. Fəqət oradan? Bəli. Deyirəm yani, fəqət kətlilərdən istifadə edəcək de? Bilmirəm, ocu söhbəti var idi. Çünək məmulən bir yerdə kərxana qoşanda, oranız bu işləyənlərindən neyir götürərlər? Yani eləyə bilməzlər, məsələn, bir iki nəfərdə şəhərdən istihdam eləyələr. Bir adam məddinə zərzədi? Bəli, bir mənim oğlum Babək, Şir Təcib, bir də bunun dostu Himmət. Ama ben özüm ona təzmin edirəm bax. Bir dəqiqə döyürüz. Dadaş deməyiniz yerin neçə oldu? Vaqiyyətdə sizin 20 metri daşlar çatdasa 100 min tümən. Yox, daşlar çatdamasa bax. O şey, neçə metrdir yer orada? Mən nə bilim bala? Uuu! Bilirsən bu söz nə vaxtın ki de? Məsələn yadımda qalmaz ki. Mən əsən bu yeri uşağım görmüşəm bax. Əsən yadıma cəmi neçə metrdir. Xəbərim yoxdur. Valla düzünü istəsəsə, qardaşım eni səbərəsə çıxardın da, özü getdi dalısıca. Bir gün gəldi mənə dedi ki, sicilliyim ver mənə. Mən də sicilini verdim daya. Rəhmətli. Allah rəhmət eləsin. Allah sizin öllə nəzə rəhmət eləsin. 5 gündən sonra bir dənə sənəd qoydu üstünə, gətdi verdi mənə, qeytərdi biləmə. Dedi, bu da sənin səmin, elə bu. Allah ruhun şad eləsin. Cinə qəşək qərdəşimiş. İndi qərdəş bacıya rəhm eləmir bacı. Biz işin içindəyik, görürük da. Əş, bax, siz işin içindəsiniz, biz işin içində deyil. Biz o xanivadələrdən deyil. Biz... Baba, su təfahım olmasın. Mənzurum sizin xanivadələrdir. Siz maşallah mehribansınız, bacı qardaş, bəli. Bizim yəni xanivadədən məhəbbət, səfa, səmimiyyət, məhəbbət. Yəni qədimdən deyil, məhəbbət bir bəladətdir. Giriftar olmayan bilməz, zimistan görməyən bülbül. Deyil ya, zimistan görməyən madər, baharın qədrini bilməz. İndi neçə oldu o sırxasın deyə, bax, qiymət neçə oldu kullan? Üst-üstə hamısını yığ, mənim üçün beynim satmır da. Dur hesab geçsəz, 2000 dana 100 min tümən. 2000 dana 100 min tümən, ola 2000 dana ibarəti, o 2000 dana, 2000 dana 100 min tümən, ola 10 qan, 20 qan, 30 qan, 40 qan, 50 qan. Qanla olmur, yox. 20 milyon. 2000 dana yox. Real olur. Təqiqən, doğru olur ki, çizibin amə, məsələn,
این میلیون چه دوسته؟ اتوز؟ پیراز ده چه دوسته؟ قیخ؟ این میلیون ها بیده صفر زاف الیون اولسون اون برابر یعنی 200 میلیون تومن. چی یزدان بی میلیون نو یعن به عبارتی دو تو خوش جانم سایزو بیرون کاش باندس ترافیک ایده تازه بی خبر وار مونده رو تو من چه میسان برا تانم آدس فلام علیکی همان معروف فلام علیکی özü de bu kızıl daha bu o bizim müşterilere benzemez bu da kızıldı آخر دفعه نه اصلا موندم بنا نقدی یکتو موندم بنا بیدن اسمس بیدن ده شماره کارتی برای چرسوز آسان خدا حافظ من دینا زحمت شمل ایرم چوخ زحمت بریدم فنزیر آزدان ده ممنونم و سیز ده جینا کشف چیل از ایلین خانواده ارسن مشورت ایلین کاملا سالن سخن یعنی özür ده مندن کشف بیلیسیز یلی چوخ پرتی یردی باق نه شهره یخندی نه کنده آوارا قالب سیز ده بی چاوزت باشار مستیز یه برده چاوز علمی ازاخسیز چی نه کارخانه گوی ازاخسیز نه بی احکیب بیچ ازاخسیز ازارامز دیدا بالا این دو منطقه هنده کلن سرنوشته های فلامل چین علنده دی آشنا olacaqsız, görəcəksiz da. Bax, indi orada özkür səhərə özkürəsiz. Askır səhərə askırasız. Elhamdülillah deyəsiz. Da heç sət eləmə olmaz. Necə burada şavərzilik eləyə biləsiz? Nə şərxana qoya biləsiz? Elə behtən yolu da əvvəl axır müştəhəs dayı fəlam əlçid. Qaytar bəxş. Tac bəxşəm, bacım. Allah, tac bəxş abirimizə fəmə düzdü də. Yaxsə, amma ki siz buyurursunuz. Qardaşım, biz oranı, rəhmətli ağasına... Allah rəhmət eləsin, Allah ruhun şad eləsin. Allah sizin dönəniniz rəhmət eləsin. Əxlası ayırmasın, başsız olalım, zəhmət çəkmişsiniz. Babək, saxlamışdıq ki, inşallah, babək evlənəndə o niyyətini özü satanına miril eləsin. İndi həy oranı mən satsam, ha, pulun açsaq, tutsaq, qutulacaqdır. Bəli, qədimdən deyiblər ki, atım tutum mən səni, şəkərə qatım mən səni. Yəni, bu cür atıb tutanda qutulur, pul qutulur. Əldə pul qalmır, pul da əzi şey yoxdur, pul heç olub, ba, heç olub. Onda bu sabah evlənəndə, ha, mən məcburam, neyniyəm? Bunu qoyam, müstəzirlik də qala. Onda sən qəbul eləyəm mən. Eləyəmər biz. İndi mənim, sınıq salıq dört divarım vardı, evimin sözü içərədə qalır. Eşiyə çıxmır Allah'a soğuşuşur. Kişinin ha, ev özünün ki olmasa, söz həmişə eşikdə olar. Bir de dört duvar da, aba, çox mühəmmüzak. İndi orada şu yerin ki duvarı yoxdur. İndi orada elə danışmışıq, səs eşikləri hamı biləcək bizim sözümüzə. Amma bura olsa, ora demirəm dört duvar eləyək ki, siz gələ bir salın çıxın, görəm bir qiymət əyək bax olsa, bir az çox versə, şey, buyurun siz, buyurun, mən sonra pozisi verəm. Aslan, bir daha pişnadım var. Siz yəni oraya mamil edin, ay fəlam əlçi ilə. Pullarını nəqdə alın, qoyun banca. Nə maneyi var? İnşallah, ağa babəs də sağlığı ilə sabahçın evlənəndə, izdivac eləyən tətməndə yadında olar, bizi də dəvət elər toyuna. Onda baxdan pulunuzu götürəsiz, hələ bir şey də sudu ilə götürəsiz. Nə maneyi var? Biz o qarə dər qa. Nə qarə? Biz o qarə dər qa. Babək, aytar bəxş, biz sudu ilə dər qa. Bəxşdim bacım, tac bəxşəm, baxın, tac bəxş. Ağay tac bəxş. Ömrüm burasın yetişib de bir qran su yeməmişim biz. Yemərik da. Bəli. Hardan yoxdur şey yağa, hardan yağacaq? Bizim hər 200 milyonumuz olsa ha, sabahdan olduq beyar. Fəqət pulu yiyərik, qutular. Özümüzü tanıyırıq da. Özümüzü təşək tanıyırıq. Biz bucuruq, bucuruq. İndi bizim qarnımız acdır ki, sabahlıdırıq, özümüzü bir yerə çəkək, qardaşım. Biz təkirik, təkənmək. Sonra pul olsa təkənmək özümüzü. Biz özümüzü qəşək qarnıq. Tamam bundan artıq, vallaha, deyəmərəm. Çox əlləşmişəm bu projənin üstündə. Cinəsiz salın çıxın, xanabadə əzinən, familə əzinən, üst xanabadırsa. Bu da mənim kartımdır. Bu xidmətsiz də olsun, aç xanım. Ölcək, iki dəqiq. Ama sən get.
Sən git. İcaz əzmə. Çox zəhmət verdik. Bağışlayın. Bax bir, mən öcəşmədim. Bir xanımə sinni soruşmaz da, bir də xanıma kat verməz də. Ağa xanımın yanında oğlu ya, ağası oldu, verəndin ona. Bu ana qoyar cibinə. Bir ol, onu sey. Dadaş, bax bir. Mənim nəzərim budur ki... Nə mənə sözüm var, deyə ha. Elə bir xas sözüm yox, bax, fikirləşək çox nəzirdir. Olan özümə bacı hökmündədir. Necə sənin dayın gəlib orada, insan vərəsi elib yer alıbla. Mən dəst istəyirəm, daha səmər verəm orada da. Səmər versən, qurban olum səmər. Yaşayasın. Səmər verən adamı mən söyləyəm. Sən müntabilə üçün qiymətini onun bir şeyləsən. Biz qıdıqlanaq da, biz biraz qıdıqlanaq bax. O pul bizi qıdıqlandırsın ki, satmağa mən qıdıqlanım. Qiymət çox əşadi. Mən əlləşmişəm. Yine sənə xatı bir şeydir. Çoğuna vurur. Mənə çoğuna yox. Bu işi həll edər. Qurban olum. Bəli. Deyəm, vay, Fərar Məlikidir. Fərar Məliki nə mənədir? Bu nə qarədir? Fərar Məliki dəyi, ağay Fərar Məliki. Üzgünçüdür. Bizdə dağçı yox. O cür üzgünçü yox ki, dədər. Bu səhərdən axşama pul içində üzər. İnşallah biraz təhqiq eləsən, adı qulağa çatar. Yəni, sənin təbbizində 10 dona böyük sərmayədər olsa, bir ay Fərar Məlikidir. Ona görə deyirəm, bay, 200 milyon buna bir pul dəyə ki, siz də qəşəb fikirləzi eləsə, alın, çıxın. Mənə bax, göyüm, əslən sizin o yeri zəb hərt yerə 200 milyon verən olar. Baba, bu gətir orada bir daha karxana qoya, orada 300-400 nəfərə də kətlilərdən iş qazanacaq, iş sürdənəcək, böyük xeyir işdir. Fikirləzi eləyin, bəyə razı saldınız nənəni. Hevi olsun. Necə? Bizim baba biraz yeşləndədir, yəni tüpürdüğünü yalamaz. Bir daha bir sözçü deydi, qutuldu da, onun üstündə, sözünün üstündə dayanır. Aha, mənə bax, göyüm, mənə demir evlən. Hop, evlən da. Yox, mən bərnamən fərq elək, dədəş. Mən bərnamən çox fərq elək. Məncə, mən məruf olam, ondan sonra evlənəm. Bu cür olmaz ki. Mənə bax, göyüm, işin nə mənədir, nə qarəsən? Xanəndiyəm. Toylarda oxuyayım. Tanımadı o. Bak, zədəm də, o kirpi görməyəm sən. Qəbistanlıqda oxumuşam, o yer vırdısındır. Yel vırdısın dedi, sümbülümüzü ya, sümbülümüzü. Fələ yayırdı hər içimizi ya, burası bu, ya, hər içimizi. Nariyem, budur da, çox mərif oldu. İndi də bağ qabağında yerdə sildiləyə satırlar, bax. Bəh mərif oldum, ondan bəh tutdu. Aha, maşallah. Deyirəm, baba da, hünərmən tamamsan. Ağa, Arif Həlaməli közü bətər hünərd ustadamdır. Sənlə nənişin əll elə, mən də bizim Arif Həlaməli ki, ilə danışımda qəşə hərəkət vursun bilə mi? Necədir? Xanım Sultani, buyurun, müntəzir. Təşəkkür. Baxın, nə Çin, nə xarici ayrı şirkətlərin təçhizatı gərək olmayana, xaşən onlardan istəyiləm eləmin. Məmnun. Yetişərəm xidmət sizə. Çər. Xoda hafiz. Xan Sultani, mən xidmət istəyirəm. Bəşdiyin, dubarə də müzahım olmuşam. Əlbəttə, mən demirəm, ay tacbəxş müvəffəq olmazlar.
Mən əgər icazə versəz, biz də fəaliyyətimizi başlayaq. Sizin özünüzə yaxşı olar. Yəni, imkanı intixabınız olar. Ay Tacbəxş bizdən varidlərdilər və qabaqdan bu işi başlayıblar. Sabqələr bu işlə çoxdərdir. Vələ şəyət bir balaca işlər var ki, biz eləyə bilək. Vələ ay Tacbəxş eləyə bilməyələr. Müşülü yoxdur. Biz gizlini görmürük ki. Mən o qiymətçi ay Tacbəxş ərz eləmişdim. Sizə də ərz elədim. Əgər sizin də eləyə bildiniz onları razı salasınız. Fəbə həl murad. Sizin ajansında mamilələr. Dərzim... Biz ayı Tacbəxşə heç qol verməmiş. Çox məmnun. Vəli mən səy eləyəcəm ki, oracan ki, eləyə bilsəm qiyməti əşatər eləyəm və ucuz alam. Baxın bir, mən nə baha demişəm, nə ucuz. İndi feylən o məntəqədə quru yerin qiyməti odur. Mən ehtimal verirdim ki, əgər mənim adım gəlsə, ayrı cür fikir eləyələr. Ona görə var da əməl olmadı. Niyə? Yana mənə? Elimizdə bir dənə məsəl var, deyərlər, adamın adı çıxıncan canı çıxsın. Mütəəssifanə, mənim də adım çıxıbdır. Deyirlər, filanı puldardı, sərmayadardı, milyadırdı. Hər yerə əyaq qoyuram, qiymətdə do bərabər salırlar mənə. Əlbəttə, mənim sözüm yoxdur ha, məni bu pullar mənim yanımda əmanətdir. Kamilən səhih buyurursuz. Xam Sultanı, bizə çox mühümmüdür ki, bu yeri alıq. Hər nə qiymətə olur olsun, gələk bu yer bizim olub. Əlbəttə, bu sözləri mən fəqət sizə deyirəm. Xahişən heç yerdə dərz eləməz. Baxın, biz kərxananın bütün müqəddəmatın amad eləmişik. Bu ildə xoşbəxtanə dövlət qəşək bəha verir tolidi milliyə. Gözəl vamlar sadiratdan da himayət edir. Biz cəhv bu mövqeyyətdən istifadə edirik. Əlbəttə, özümüzə görə yox, şəhrimizə görə, məmləkətimizə görə. Bavər eləyim, mənim arzımdır, kollu dünyada hər 10 nəfərdən bir nəfərinə yanında Təbriz başmağımdır. Aba, mən bir həfriyə qızı hardan tapım. Mən də ərəm sənsən, baba, müştərəldən çıxır. Oğul, sən həm becinən. Mən günü sabaha sənə gözəl tərin qızı tapım, bax. Bir günə gələn qız elə bir günə də gedər. Baba, qız alırıq ha, qız alırıq. Bir ömr bizim də canlıqdır. Əli, əvvələ aşıq olam, baba. Ərəfə gələk qızı görəm. Mən gələk qızı bəyənəm. Aşıq, mən hünərməndəm, baba, mən hünərməndədən şübülüsüz də, çox lətif olar, ehsaslar, çox zərif olar. Baxmayın, əsabım xərabdır, əsab, baba, mən lətifəm. Qədimdən deyərlər, aşıq gələ olasan, deyə sevgilim, eşq olmasa varlıq bütün əfsanədir, mən idə əfsanəyəm. Eşq idə məhrum olan insanlığa bir canədir, mən insanlıqdan bir canıyam, ona görə hərdən əfsanəyəm, hərdən bir canıyam, sizinlə bir canıyam, öz eşqimin arasında əfsanəyəm. Ona görə, gələ bir fikir eləyəsən. Maman, babaş dadaş düz deyir də, gələ görə, bəyənə, deyirəmiş, sən özvün nəmnaqat xərcim var o, qapaqda, təh babaş dadaş dər ki, dührə bəbi qəşəh bax. Baxdım, siz qorxmayın, bala. Qon bir nəfə bu qapını dövsün, sonra cəhiz davası elər. Mam, biləxərə bu ittifaq tez ya bir vaxt düşəcək də. Xeyr, bala. Cəyyən var. Yo, elə bir cürsünə dedim. Elə bu cürsünə deyə gözləm, bu cürfü yatdım, bir yıxdı. Hə? Açın qulaqlarınızı eşidin. Görün, mən nə deyirəm? Bu evdə bir dənə cəyyən olsa, hamıdan qabaq gələk mən biləm. Ha, gizlin basış yoxdur ha bu evdə. Sizin üstünüzə mən az kötək yeməmişəm. Ha, deyin bilin. Rəhmətlik dədəm, rəhmətlik dədəm sizi mənə tapışır. Bildiniz, bildiniz. Əlbəttə ki, özür dədəş. Mən özünüzdən ötür deyirəm. Və ilə gözünüzdə bahalıqda, hər zədə cümbəcüm bahalaşır. Səşinə xanım girmə ama, bir dəst teflon qablama abla 400 min tümənə. Hamın qablamalar 6 ay bundan qabaq 250 min idi. Sən nə deyirsən? Sən nə deyirsən? Sən nə qabaq iki dən hələ buydu adamla qız növbəyə yatıb, sən nə deyirsən? Növbədi iki nəfə qon hələ. Dəş, mən özümdən ötür demirəm ki, sonradan ötür deyirəm. Gözəndə, vəllə mən səfih dərəm ki, indidən alam, ilbəldə mod dəşilir. Mənimkilər köhnələ. Sən mənə ürək yandırma.
Sen istesen ben zahazalağım indiden. Benim ki köhnem o da olsun, sen sonra alasan tazam o da olsun. Yuhudda da görenmezsin. Özün bilersen, özünden hatır deyirəm. Buna bilirsen, alan pul vardı alabilirlik. Belki ben geyincem, onadan hiç pulumuz olmadı. Bir de hiç kaşık tənqad alalım. Ben evvelden demişim. Bize cihaz alanda cəhərəsindən üç daha alaq. Onda ne farkı olur, ne de davamı sıxır. Senin yerinden genetiklemsen demişsin, üç tane ölür. Hele gör bir taneye pulumuz satır, hele kanım üç tane ölür. Kaşlara bak, bak kaşlara bak. Sonra deysen bunlar vurmalı değerli aba. Ah bak görün bana, siz beni yazık eliyorsunuz. Bir taneye pul yoktu. Mən indi demədim ki, dadaş, hər vaxt pul olsa da. Mən yəndəldi, həqiqatını kontrol elə, bax. Süzməyəcəksən, bax. Dadaşın yanında müstəqim. Mən indi deməyəm ki, mən ayəndə deyəm, bu cür danışacaqsan. Siz qoxmayın. Siz dur elə, bir düz adam. Hələ su təmmiş adam. Bu qapıyı döysün. Mən onu daha daş altında da olmalı olsa, sizin cihiz pulunuzu zürrərəm, qoymaram qəyin quda qabağında baş aşağı olasınız. Xiyalı rahat olsun bana. Həllidi. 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 Ya səbdi kazı sisi. Bəli, dadaş. Bən ya sizə heç söz demək olmur. Sigut. Sos. Sos. Sigut, siz söz demişsiniz ki adama, siz zəncan bıçağını götürürsünüz, mənlə yazıq nənəmin, ürəyim, bucu yaralısınız, yaramırsınız dərdimə. İndi zaza buyursunuz, biz müşkülümüzü həll eləyək. Arıya nə? Bəli, dadaş. Oğul Babək, niyə sözü buruşdurursan bana? Mən sən dedən vəsiyyətindən çıxanmaram ki, o dünyada onun cavabını mənə verəcəyim bana. Baba, götürdü, pişik duvardan əlcəsi, sən deyirsən dedənin cavabını mənə verəcəm. O dünyada nənə balasını tanımayacaq, sevəyəsə dəlisən ki, insasını alacaq, orada görəcəksən, ondan sual cavab, bir-birinə oturub xoşanlaşacaqsız. Yemək yumamışam, yuxuya nə deyirsən bana? Siz necə gecələr yatırsınız, acanın gəlir ha, hamını soruşur, özünə hənlə mənə agah olur. Necə başınızı daş təçin qoysunuz, yeri yatırsınız, gəlməm yuxuma.